hakkınız hayır olsun aziz Türk içindeki talk show verişinin izleyicileri. Ben size üç konağınızı təqdim eləmək istəyirəm. Eytiraslı Kirpi Jurnalının baş redaktoru Vüqar İncə. İki saylı doğum evində, onun arxa tərəfində yerləşən Stoyankanın akramiki Ağa Bucaq aylıq saygılı. Əhmədlidə qutab satışına görə rekord vuran və o zonada qutab monopoliyası yaradan bir qonaq. Qutab müəllimli. Yaşıl bazarın da palajeniyasına baxan bir qonağımız da var burada. Sadəcə Fazil. Heç bir sənətlə məşğul olmayanda mənim bibim oğlu sadəcə verilişin vurğunu da efrət üçün deyin gəlib. Mənim bibim oğlu Bığlı Daş Kəsənli. Azərbaycan Respublikası Ekologiya və Təbii Sərvətlər Nazirliyinin, Milli Hidrometeorologiya Departamentinin Hidrometeoroloji Prognozlar Bürosunun, yağışlı hava şəraitinin gedişatında nəzarət edən, yağış yağır, inanmıram, yarım gözləyir məni, mahnısında yağış sözlərinin müəllifi Yalçın Yağmurlu. Almışlarınız yalsın, Yalçın müəllimə. Vaxtı ilə post patrol xidmətində çalışan, indi isə müğənni olmaq istəyən nəğməkar şair Bilgəm Sərt. Estradamızda öz sözünü demiş bir müğənni, amma anam bilməsin mahnısının sözlərini yazıb, özü də ifa eləyən Rəşid Hüseynli. Almışlar. Və bir qonağımız da var, meyxanaçı Rizvan. Almışlar meyxanaçı Rizvana. Və nəhayət, bizim kənddəki məktəbdə əmək müəllimi işləyən, hamımızın çox yaxşı tanıdığı, neçə illər boyu əziyyət çəkən, yəni əziyyətli günləri olan mənim xalam oğlu, manısların qənimi Şəmi. Şəm müəllim almışlar. Verilişin mövzusu ümumiyyətlə belə olacaq. Müğənnilər özlərini çöldə necə aparırlar? Mikrofonu verin, zəhmət olmasa Vüqar İncə müəllimə. Vüqar İncə müəllim, buyurun. Nəyə görə buyum, Şəm müəllim bizim verilişə ağ ayaqqabıda gəldi? Nəyə görə məhz o qara geyməyib ağ ayaqqabıda bizim bu verilişə gəldi? Mən o açıqlamaq istəyərdim, o demək istəyərdim ki, çox təəssüflər olsun. Qara corab giyindiyinə görə, buyum biz ona ağ ayaqqabı giyindirdik. Gözəl bir vurgu, almışlar gəlsin bizim bu vurguya. Yəni, heçimdə bu yoxdur. Heçimdə müğənnidə bu yoxdur. Yəni, biz belə nəzərə ala bilərik ki, ağla qara bir-birini tutur. Ha, tutur. Ağ rənglə qara rəng bir-birinə qarışacağı yox. Baxırdan nə tər qaçır, ağ nə tər qaçır, qara o nə tər tutur. Qatıq ağdırsa ona qara demək olmaz. Mümkündür. Vüqar İncə, Kirpi Jurnalının baş redaktoruna. Mikrofonu verin, mikrofonu verin Şəmin əmisi oğluna, Şəmin əmisi oğluna mikrofonu verin. Ne desən qardaş, özün necə istəyirsən? Belə də yaxşı. Veriliş gedişatı necə, xoşuna gəlirmi? Yox. Rəşman, sizin belə bir mahnınız var ki, amma anam bilməsin. Yəni, bu sözlər hamıya qəribə gəlir ki, bacına desən də olar, amma maman bilməsin. Nə görə qızın maması bilməsin? Nə var ki, bilməsin? Yəni, başlı bilsə olar, maması bilməsin. Yəni, nədən irəli gəlir ki, qızın maması bilməsin, amma anam bilməsin? Burada müxtəlif fikirlər var. Yəni, anası çox əzazıl adam olduğuna görə də. Şəhər müəllim düz oturun da. Buna hörməsindir. Buna hörməsindir. Nə olub ki, mənə belə rahatdır, belə dur. Dinzəlir də, sənətkardır dinzəlməli. Belə olmaz oturmaq. Buna demək, yoxdur var burada. Dinzəlməli də, bu sənətkardır. Olmaz belə oturmaq, dur düz oturun. Sənətkar üçün sərhəd qoymaq olmaz. Bizə qarşı hörməsizlik edirsiniz də. Düz oturun. Bir dəqiqə, bir dəqiqə. Özü ayağımızı niyə də götürüb buranı, gelin ayakkabını. Bir dəqiqə. Mən sizə bir soru. Bizim müğənnilər çöldə özünü aparmasına imkan verir? Çöldə əvvəla bizim müğənnilərimiz özlərini aparmır, maşın aparır onları. Aydın. Bu bir. İkincisi qaldı bizim meyxanaçımıza. Sənin hansı sözmü Şəmi müəllim oxuyub? Elə bütün sözlərini. De görüm. O təzə mahnılarda hələ ifrə çıxmayıb, sığərə yazdırır. Sözü kəsir. Sən niyə yalandan şərəfirsən ki, sənin mahnılar var? Fazil mənim, çox sağ olun, hissi çox dərinə bu yalancı qələm əhli də sənin tərəfi saxlayır. Yalancı sənsən. Yalancı sən, yalandan danışırsan. Otur yerə, yalancı sənsən. Yağış yağı pansı niyə girirsən? Siz bizim verilişdə canlı olaraq bir mahnı ifa eləyəcəksiniz. Yəni onu da deyim ki, bu verilişdə ilk dəfə olaraq ki, mahnı oxunur. Ekskluza olaraq. Bəli. Alqışlar qazıracağım mən səhnədə oynaya bilər. Buyurun öz məharətinizi göstərin. Xaç elə məsəbləşməyin, rəşmən. Alqışlar gəlsin, rəşmən. Rəşmən, sizi göstərsiniz.
Rəşid Hüseynli bugün bizim verilişi tərk edir. Dözmədi, ay kişi! Dözmədi. Mənimlə dirəşməyə heç kim dözmür, ona görə bir-biri gedir. Gəlin belə eləyək. Mən dayaqsın səni vardır. Mən də görürəm ki, hədə qorxular var ki, Şəhəməlim adamlar tərəfindən, göv verilişdən çıxandan sonra hədə mən istərdim keçim Şəhəməlimin tərəfini oturum yanında, nə məsələt görürəm? Nə danışdın, hə? Bir dəqiqə. Şəxs, sənə oturma, bir dəqiqə, Şəmi sən, kimsən, bilmirəm. Mən Şəmiyəm, kim zat deyəm? Mən sənətkarım, mənə olam, mənə xalq icazə deyil belə oturum. Xalq sənətkarım, xalq mənə icazə verir. Sən sakit dur, bana taşıyım. Partivini ilə pencək yenim. Tutsun, onu hamcıla edin. Sən səviyyən yox. Gədə. Sən sakit dur, bana taşıyım. 100 tane içtim var. Mən o boyda, kim hazırlandım? Numarayı ver. Demek istəyirəm ki, baxın. Görün ki, bizim media işçiləri, bizim nə bilim müğənnimiz, gör özünü çöl içindən ətən apar, alqışda gəlsin, alqışda. Şəhməlim özə ayaqda çöl sastavda yəm. Dilin ağzına sığmır, bir danışanda da batan ilə danış. Dur, çıxmıram. Tez, bunun saçına bir dənə fasonuna bax. Bəyənmə, baxın. Dur, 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 dur. Şəhməlim. Ay Şəhməlim, biz mövzudan kənarıq, qələm əhli. Sənin mövzun nəyidir, nəyidir? Aylaşın, aylaşın. Ona görə verilişi tərk edirəm, çünki bunlar mənim səviyyəmə uyğun deyirlər, ona görə. Gördüyünüz ki, bizim səviyyədən aşağısan sən. Gördüyünüz kimi, çöl içində verilişi də Cavanşirin əlindən getdi. Yəni, çöl verilişində getdi. Yox, bir dəyəm. İdəcəm misin? Xayş edirəm. Mən xayş edirəm, dinləyin. Dinləyin, bu verilişdə məndir. Mən bizim burada verilişimizdə meyxana ustası oturur. Hörmətlə yanaşın meyxana ustasına. Kirpi jurnalının burada redaktoru Vüqar İncəməli. Vüqar mı? Arkadaşlar, bak satır, bırak. Alın tərinə pul qazanıb. Birincisi, mənim 100 tane işçim var. Mən o boyda jurnalı bir dənə, xayt edin. Bir dənə, sual mənə verilir, mənə verilir. Sual mənə verilir. Bir dənə. Kimi tənqid eləmişsiniz bu vaxta qədər? Belə bir şəmsini. Bir dənə. Necə dedin? Belə bir şəmsini. Mən səhətliyini olmasaq. Onu tanımayan vaxtları idi Şəminin. İndi insana ehtiyac yoxdur. Baxa çıksa, cəmaat Şəminin şəklin vurur partiyasa gəldir. Nədən? Şəhətləri mən sənə göstərir. Məhv oldunuz, başa düşürsünüz mü? Onda. Bu da gerek kim var olsun? Bunlar hele yaşlanamırsınız. Alkışlar Şəmin əlimə gəlsin. Şəmin əlimə. Şəmin reklamı ihtiyacı yoktu. Necə sayesinde reklam yaradır, özündeki anti reklam yaradır ki? Aylaşın, ara gelsen ha. Ben bir tane söz demek istiyorum. Bu hanım dedi ki sarı renk. Görün ne derecede jurnalist ki sarı rengi. Rengini bilmir. Karısı bayram, onlar eli bilerler gibi. Bu da ışık aldın, ara sarı renk. Siz bak, yalnız ve yalnız. Sen içine verişine bak. Yalnız çöl içine bela atılar başlıyor. Değer içine hemşe olduğu için bugünkü verişimizde dava dalaşla şille tepkiye çekti. Kanalı değişmeyin ve çöl içinde verişimden derhal sonra Rainbow'un çınosu olacak. Bu çına da Rainbow yeniden de kahramanlık gösteren öz düşmanlarına karşı amansız mübarize alacak. Rainbow'un Karasoğlu John McLean'in onun yani komandör olduğuna göre onu komandör öldürdükten sonra onu komandör öldürdü o dağlarda kaçırdı bizden. Çöl içinde verişinden sonra Rainbow'u kaçırmayın. Çöl içinde bak.